19 il Bakı Dövlət Universitetinin rektor vəzifəsində çalışmış Abel Məhərrəmovun dəyəri milyonlarla ölçülən Azərbaycandakı mülkləri ilə bağlı maraqlı araşdırma edilib. Məlum olub ki, ex-rektorun təkcə Bakıda yaşaması üçün tikdirdiyi villaların sayı 6, küllü miqdarda gəlir qazanması üçün restoran və şadlıq sarayların sayı 2-dən çoxdur. Binəqədidə Varovski deyilən ərazidə 2 villası, Quba rayonunda 1 villası, Xızı rayonunda 1 villası, Nabranda 1, Şüvəlan qəsəbəsində 1 və Mərdəkan qəsəbəsində 1 villası var. Bundan əlavə, Abel Məhərrəmovun restoranlarının olduğu da qeyd edilir. Avropa İnsan Hüquqları Məhkəməsi daha bir kommunikasiya işinə başlayıb. Bu barədə vəkil Fariz Namazlı öz Facebook səhifəsində yazıb. O qeyd edib ki, başlanan kommunikasiya işləri Nardaran hadisələri zamanı həbs edilən şəxslərin barəsində seçilmiş həbs qəti imkan tədbirinin qanunsuzluğu ilə bağlı verilən şikayətlərlə bağlıdır. Məhkəmə təkcə bu ilin sentyabr-oktyabr aylarında Azərbaycandan göndərilmiş 66 şikayəti araşdırmağa başlayıb. İlin əvvəlindən araşdırılmasına başlanan şikayətlərin sayı isə 160-dan çoxdur. Əvvəlki illərlə müqayisədə bu göstərici xeyli az olub. 16 saylı cəza çəkmə müəssisəsinin rəhbərliyi həbsdə olan jurnalist Əfqan Muxtarlının yaxınları ilə telefon əlaqəsini məhdudlaşdırıb. Bu barədə jurnalist həyat yoldaşı Leyla Mustafayeva ilə telefon danışığı zamanı bildirib. Jurnalistin hazırda Almaniyada mühacirətdə olan həyat yoldaşı Leyla Mustafayeva deyib ki, qanunvericilik məhbusların həftədə 2 dəfə istədiyi şəxslərlə danışığına imkan verir. Həftədə 2 dəfə zəng etmə imkanım olur. Mənə dedilər ki, hər dəfə bir nəfərlə danışa bilərəm. Səbəbini soruşanda dedilər ki, tapşırıq prezident administrasiyasından gəlib deyə Mustafayeva həyat yoldaşına istinadən bildirib.